Salam kanal izleyicilerimiz, Abşeron Gənclər Şəhərciyində 11 mərtəbəli binanın 7-ci mərtəbəsində belə bir 70 kvadrat mənzil çəkib sizə təqdim eləmək istəyirəm. Mənzilin giriş hissəsi, girişdən gördüyünüz bu koridor hissədir. 70 kvadrat, 2 otağın, 3 otağın yığılma hazır bir mənzildir. Kopçalı bir mənzildir. Dost xidmətin binasında yerləşir. Bakı Sümrədi yol masivi Abşeron Gənclər Şəhərciyi Riyad Ticaret Mərkəzində özümüz 20 yanvardan cəmi 7 dəqiqəlik yol məsafəsidir. Koridor isə bu isə mənzilin gördüyünüz böyük geniş qonaq otağıdır. Mənzilin qonaq otağı 11 mərtəbəli binanın 7-ci mərtəbəsində. Mənzil tam əşyaları ilə bərabər şəkildə verilir. Mənzilin böyük bir qonaq otağı, yenə qonaq otağından çıxışda koridor isə sağ tərəfdə bax bu gördüyünüz yataq otağıdır. Bu arada alçıpandır. Yəni bu lazım olsa sökülədə bilər. Belə bir şey yığıblar. Balaca xudumanı bir yataq otağıdır. Pəncərəsidir. Burada şkaflardır. Bu yataq otağı mənzilin. Yenə koridor isə, koridor isə də baş tərəfdə sanuzeldir. Gördüyünüz bir sanuzel. 11 mərtəbəli binanın 7-ci mərtəbəsində Bakı Sumqayıt yol masivi Abşeron Gənclər Şəhərciyi Riyad Ticaret Mərkəzi üzvüsü. Bu isə mətbəx hissədir. Gördüyünüz böyük geniş bir mətbəx hissəsidir. Mətbəx hissədir. Mətbəxdən də balkona çıxışdır. Balkonda çəkib dərdim eləcəm sizə. Bu da mənzilin balkon hissəsidir. Kombi sistemi çəkilib hazır. Bu da Riyad Ticaret Mərkəzi. Binanın 6 dost xidmətdir. Bakı Sumqayıt yol masivi. Gördüyünüz Abşeron Mərkəzi xəstəxanası. 10 nömrəli məktəb. 25 nömrəli uşaq bağçası. Bu gördüyünüzdə dost xidmətdir. Dost xidmətin binasında 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşən mənzilimiz. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər. Əlavə məlumatlar aşağıda qeyd olunacaq.